49 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtihanının sonuncusu 30 aprel və 1 may tarixlərində keçiriləcək. Aprelin 30-unda keçiriləcək imtihanda 24.864, mayın 1-ində keçiriləcək imtihanda isə 19.278 nəfər olmaqla ümumilikdə 44.142 şagirdin iştirakı nəzərdə tutulur. Saat 11-də başlayacaq imtihanlarda yaşanacaq maraqlı məqamlardan biri isə imtihan rəhbərinin helikopterlə daşınması olacaq. Daha sonra isə ayın 1-də digər qalan hissəsi verəcək. May ayının 1-də keçiriləcək imtihanlarda xüsusi təyinatlı məktəblər var, cəza çəkmə müəssisələri var, orada məktəblər var. Həmin o məktəbin şagirdləri imtihan verəcəkləri, eyni zamanda işitmə pozulmaları və yaxud da ki, görməndə hansısa bir qüsur olan şagirdlər var. Onlar üçün ayrıca bilirsiniz ki, məktəblər fəaliyyət göstərir. Onların şagirdləri imtihan verəcəklər. Dövlət İmtihan Mərkəzi tərəfindən həmin abituriyentlər, şagirdlər üçün xüsusi imkanlar yaradılıbdır. Çilov adasında imtihan keçiriləcəkdir. Bilirsiniz, bu xüsusi ayrıca bir adada yerləşir həmin o məktəb. Orada da bir neçə şagird məzun olur. Dövlət İmtihan Mərkəzinin əməkdaşları helikopter vasitəsilə həmin adaya gedirlər. Orada imtihanı keçirirlər və daha sonra isə materialları götürüb yenidən helikopterlə geri qayıdırlar. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə şagirdlər üçün imtihan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib. Bu səbəbdən imtihan binasına buraxılış vərəqəsində qeyd olunan vaxta gəlmək lazımdır. Nazirlik Komitəsinin qəbul etdiyi qərara əsasən artıq 1 maydan etibarən tibbi maskalar məcburi xarakter daşımır. Ona görə də 30 apreldə olan imtihanda iştirakçılar imtihan boyu tibbi maskadan istifadə etməlidirlər, lakin 1 mayda istifadə etməməlidirlər. 9 sinif şagirdləri arasında imtihana lazım olan sənədləri natamam gətirən şagirdlər olur. Həmin şagirdlər imtihana buraxılmır. Onlara lazım olan sənədlər təbii ki, təhsil müəssisəsi tərəfindən namizədlərə təqdim olunur. İmtihanlarda 51 nəfər fiziki məhdudiyyətli gözdən əlil hərəkət məhdudiyyətli şagirdlər də iştirak edəcək və bədən hərarəti 37 dərəcədən yuxarı olan şəxslər imtihana buraxılmayacaq. Bilura Mikayılı, Tele Səhər.